أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والعاقبة للمتقين، الصلاة والسلام على خير خلق أشرف الأنبياء والمرسلين أبا القاسم محمد صلى الله عليه وآله وسلم. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. أما بعد، سلام olsun salama layık bendelere. Bugün size inşallah Ehl-i Sünnet'in müteber kitaplarına olan 12 imam, 12 halife hadisi hakkında biraz sohbet açacak ve Ebu Kezzab, yani Ebu Zeyd'in bu barədə necə yalan dediğini size çatdıraq. O ki, Müslim'də, Buxari'deki gəlir hədis ki, Peyğəmbərdən sallallahu aleyhi ve aleyhi ve sellemdən ki, məndən sonra 12 xəlifə olacaq və onların zamanında İslam əziz olacaq. Cabir ibn Səmri deyir ki, Resulullahın yanına getdi və onun məndən sonra 12 imam olacaq sözünü Peyğəmbər buyurdu. Amma dalınca da nəsə dedi, mən eşitmədim. Və atamdan soruşduqda o dedi ki, Resulullah buyurdu ki, onların hamısı Qureyşdəndir. Sahih-i Müslim, Əmirlik babı, hədis 1821, Tirmizi, Sunan kitabı, Fitnə babı, hədis 2223 və Əbu Davudun Sunanı, Mehdi babı, hədis 4279. İndi görək, Əbu Zeyd bunu nə cür deyir, nə cür çatdırır, nə cür fikirlərlə təfsir edir bu hədisi öz sələfi, vəhabi əqidə yoldaşlarına. Burada əvvəl onun bir dənə yalanını deyək. Deyir ki, gördülər ki, dedilər ki, bəs imam Cəfər olmalıdır. Dedilər ki, bu necə ola bilər? Çünki imam Baqirdən sonra böyük oğlu İsmayıldır. İsmayıl imam Sadiqin oğludur, Əbu Zeyd. İmam Sadiqin oğludur İsmayıl. İmam Baqir Əleyhisselamın oğlu deyil. Və ay kəzdab, deyirsən ki, bunlarda 12 imamçı əqidəsi olmuyub. Əvvəl Allah sənə ağır versin. Məsələ gətirirsən İmam Muhammed Baqir Əleyhisselam vaxtından, 4-cü imam vaxtından. Deyirsən ki, 12 imamçı əqidəsi olmuyub. Əgər 4-cü imamın vaxtıdırsa, 12-ci imamı necə gəlib çıxaq? Hələ 4-cü imamın vaxtıdır. Hələ 4-cü imamın vaxtıdır, 12-ci imamı necə gəlib çıxaq? Və deyirsən ki, İmam Baqirdən sonra dedilər ki, İsmail olmalıdır, Cəfər yox. İsmail hara? İmam Sadiq Əleyhisselamın vaxtı hara? İsmail İmam Sadiq Əleyhisselamın övladıydı, yoxsa Muhammed Baqir Əleyhisselamın övladı. Sən orada Zeyd ilə İsmaili səhv saldın. Və o da uyğun gəlmir axı. Zeyd İmam Baqir Əleyhisselamın qardaşı idi.
İmam Səccad əleyhissalamın evladı idi. Əvvəl get bir bu Əhl-i Beytin tarixini öyrən. Axı siz güya Əhl-i Beyti sevirsiniz. Və düzdür. Belə filqələr meydana gəldi ki, Zeydilər ki, Zeydə imam dedilər. Amma elə bir mənbə yoxdur ki, Zeyd özünü imam elan etsin. Zeyd sadəcə o da qiyam etdiyinə görə bəzi insanlar, o zamanın insanları Muhammed Baqir Aleyhisselam'ı yox, Zeyd'e imam demişdilər. Ama Zeyd özü halbuki İmam Baqir Aleyhisselam'ı beyz etmişdi. Ve imam kimi de Baqir Aleyhisselam'ı kabul edildi. Ve bir de deyirsən ki, İsmaili mezhebinde İsmaillerin yaranmağı. İsmaillerin yaranmağı hilafetin o vaxtı Əhləbeyt düşmənlərinin parçalamağı üçün ortaya attığı bir iddia oldu. Çünkü sizin məhşu tarixçi Təbəri yazır ki, hətta ki, İsmail hələ atasının vaxtında dünyasını dəyişdi. Hələ İmam Sadiq Aleyhisselam sağ idi, İsmail dünyasını dəyişdi. İsmaillərin meydana çıxmağı yalnız və yalnız sizi kimi Əhləbeyt düşmənlərinin işlətdiyi bir hile idi. Ki onlar bəs çaxnaşmaya saldılar. Ne yaradılar ki, İsmail ölmüyü qeybə çəkilir. Belə hədislərə diqqət edin. Və deyirsən ki, onlarda, yəni şiələrdə 24, 83 imamlı firqələr var. O hardan çıxdı? 24, 83 imam hardan çıxdı? O sizdədir. İmam kül olandır. Meşə olandır sizdə imam. Fərqi yoxdur. Və ardınca qəşəng deyir. Deyir ki, gördük ki, a hədis var, 12 imam İmam Malik. Yəni onu bir də diqqətlə qulaqsaq. İsa Aleyhisselam'ın 12 havarisi olub, bəli. Bəlkə bunu inkar edəcəksiniz. Və Peyğəmbər də buyurur ki, məndən sonra 12 imam gələcək. İsa'nın da 12 havarisi var idi. Sən buna belə təsadüf deyərsən. Amma yox. Bəni İsrail də 12 yerə bölündü. İsa'nın da 12 havarisi oldu. Və bizim Peyğəmbər Rəsulullah s.a.v. də 12 imam dedi özündən sonra. Deməli 12 rəqəmi təsadüf deyil. Və nə dedin? Yusif'in 12 qardaşı Yaqub Peyğəmbərin bir dənə də əlavə oğlu olub ki, bəyən. Bizim xəbərimiz yoxdur. Yusif'in özü ilə bir yerdə Yaqubun 12 oğlu var idi. Yusif'in 12 qardaşı yox idi. Yusif'in 11 qardaşı var idi. Ay Əbu Və deyir ki, gördülər ki, aha, belə bir hədis var və bu hədisi istifadə etməyə başladılar. Nə vaxt? İmam Muhammed Baqir'in vaxtında 12 imam hədisindən istifadə etməyə başladılar. 4. imam vaxtında, yoxsa İmam Sadiq Aleyhisselam vaxtında, yoxsa 7. imam İmam Kazım Aleyhisselam vaxtında istifadə etməyə başladılar bunlar. Hələ 4. imamın, 6. imam vaxtı idi, 12. imamın adından istifadə etməyə başladılar. Və sən o tarixi mənbəni deyə bilərsən mi? İndiki özündən deyirsən, ha, o mənbənin tarixi sənədi var mı? Ya biraz qulaq asaq sənə. Gözəl nağıl danışırsan. Əbu Kəzzab. De onlarda Mehdi əqidəsi olmayıb. Bəlkə Mehdini siz artıq, siz yox, siz o vaxt yox idiniz. Bu Əhlüsünnə artıq İmam Hənbəlin vaxtında qəbul etməyə başladı ki, belə bir hədis var və Mehdi gələcək. Biraz tariximizi yaxşı oxu. Öz tariximiz yox, heç sizin tarix yoxdur. Sizin tarix İbn Teymiyyədən başlayır. Əhlüsünnə tarixini yaxşı oxu. Görək Mehdini hansısa bir firqə inkar eləyib ki, Mehdini də sizdən oğurlayaq. Mehdi İslamın icmanın qəbul etdiyi, İslam onu icmanın qəbul edir. Heç bir əqidə, heç bir əqidəsini oğuramayıb Mehdini. Kəzzab. Arada olasaq. Sen bu mənbəni harada götürürsen, onlar öz əqidələrini imamların sayına uyğun eləyiblər.
Görəsən, İmam Hüseynin vaxtında, İmam Muhammed Baqir'in vaxtında və yaxud da artıq Şii Əliyin irəliləyişi olan İmam Sadiq əleyhissalamın vaxtında sizdən uğradılar. Bu 12 imam ki, əqidəsini özümüz, yəni Cəfərilər, İmam Sadiq əleyhissalamın vaxtında bəyəm, özünü yönləndirdilər ki, ha, bu imamları uğrayaq özümüzə. Bizdə içtihad qiyamətə kimi bağlanmır. Ona görə də hər dövrün öz imamı var. Çünki Peyğəmbər buyurub, öz zəmanəsinin imamını tanımadan dünyadan köçən cahiliyyət ölülərindən fərqlənmir. Buna görə də Şiə əqidəsinin hər bir zaman, hər bir dövrdə imamı olub. Biz heç kimi uğramamışıq. Biz bu hədisi tutmuşuq əlimizdə ki, öz zəmanəsinin imamını tanımayan cahiliyyət dövründə ölənlər kimidir və bunu da təsdiq edirik ki, İctihad qapısı bağlana bilməz qiyamətə kimi, çünki zəmanənin imamı olmalıdır. Arada yenə orası bu kəzdabı. Aydın oldu. Əgər ki bu Əhlibeytdən olanlar, bu 12 imam arasında səhvi olan münafık kimi tanınan biri varsa, onu qeyd edə biz də qəbul edəyik. Peyğəmbər buyurub 12 münafık çıxacaq. Əgər ki deyilsə nəvasiblər, yəni özünüz nəvasibinə geri qalmasınız. Əhlibeyt düşmənə bunu imamların adına vuracaqlarsa dəlil lazımdır. Ki filan imam münafıqlığı eləyib nə baxsa. Dəlil gətirin ki, hansı bir imamsa münafıqlığı eləyib, biz də bu hədisi onlara qarşı qəbul edəcəyik. Əgər onlarda belə bir hərəkət olubsa münafıqlıq. Yenə oğlan hesablanır. Əbu Kəzzab. Nə deyir? Abu Bəkir deyir, Ömər deyir, Osmandır, Hazreti Ali Aleyhisselamdır, Həsən Aleyhisselamdır, Vəli Muaviyədir, Ömər İbni Əbdülazizdir və İmam Mehdidir. Bunu deyir. Səkkizini qeyd edir. Deyir, dördü yoxdur. Ola bilsin, gələcək. Hal-hazırda yoxdur. Bəs Resulullahın bu hədisini inir. Hər kəs öz zəmanəsinin imamını tanımadan dünyadan köçsə, cahiliyyət dövrünün ölülərindən fərqi yoxdur. İndiki imam yoxdur. Hələ ki bu 12 imamdan biri gəlməyibsə, əgər ki indi Əbu Zeyd sən gəbərsən, ölsən, cahiliyyət dövrünün ölülərini saylayacaqsan, onda bu hədis yalandır yəqin ki, hə? Amma səhih kimi təsdiq olunur. İndi imam yoxdur. Sizin əqidənizə görə hələ bu 12 tamamlanmayıb. Bu 4 dənəsi ki qalıb. Biri ki Məhdidir, 8-ci kim tanıyıb, bu 4-ü qalıb. Bu 4-ü bu zamanda olmalıdır ki, biz zəmanəmizin imamını tanıyaq ki, cahil kimi ölməyək. Bəs bu hədisi arataq. Bəs bu məsələyə necə baxaq? Burada sən çox gülməli danışırsın. Həqiqətən deyirəm ki, yanında oturan o sələfilər bir az da olsa elmləri olsaydı, özləri sənin ağzını bağlayardılar. Əvvəla yalanlarınla. Yalanlarınla. İsmaili Muhammed Baqir Aleyhisselamın oğlu kimi qeyd etməyinlə. Yusufun 12 qardaşı olmağıyla. 24-83 imam olmaqla. Və bu imaməti o şiələr oğurlayıblar sizdən onunla. Və bu 12 münafiq məsələsi ki var. Onunla. Sən onlarla gətirib bu 12 imamı müqayisə edirsənsə, Allah səni lənət eləsin. Və deyirsən ki, 8-i məlumdur, digər 4-ü yəni yoxdur. Hal-hazırda yəni ki, yoxdursa,
Deməli, bu günləri bizim hər hansı birimiz ölsək və yaxud da sən ölsən, cahiliyyət dövrünün ölülərini sayılırsan, bunu etiraf elə o zaman. Peyğəmbər buyurdu ki, hər kəs ki zəmanəsi imamını tanımadan dünyadan köçsə, cahiliyyət dövrünün ölülərindən heç bir fərqi yoxdur. Kimdir zəmanəvi imam indi sənin? Və deyirsiniz ki, Mehdi hələ doğulmuyor. Bu 4 dənə gəlsin, geçsin ki, bundan sonra Mehdi doğulsun. Amma səhih hesablarımızda Mehdinin doğulmaq yox, zühur edəcəyi bildirir. Biraz oxuyaq hesablarımızı. İcazə misin? Allahu Ekber. Baxa, bunların Sünan-ı Abu Davud nədir? Peyğəmbər buyurdu. Dünyanın ömründən təkcə bir gün qalsa da Allah mənim əhli beytimdən bir nəfər göndərəcək ki, o zülmlə dolduğu kimi dünyanı ədalətlə dolduracaq. Necə deyir? Mənim əhli beytimdən. Amma sizin əqidəmizə görə Məhdi Peyğəmbər əhli beytindən deyil. Atasının adı Abdullahdır, özünün adı Muhammeddir və doğulacaq. Amma Sunan-ı Abu Davud 14. səhifə 402 tam başqa yerə bu zeydir. Deyir ki, dünyanın ömründən təkcə bir gün qalsa da Allah mənim əhli beytimdən bir nəfər göndərəcək. O zülmlə dolduğu kimi dünyanı ədalətlə dolduracaq. Və başqa bir Əbu Hənifə, yəni deyir ki, Dəccalın və Yacucun çıxması, günəşin qəlbdən doğması, Həzrəti İsa əleyhissalamın göydən enməsi və səhih xəbərlərdəki digər qiyamət əlamətləri haqqdır və olacaqdır. Qiyamətin böyük əlamətlərindən başqaları da var. Məsələn, Məhdinin gəlməsi kimi, bütün bu hədislər səhih xəbərlərin məlum verdiyi kimi haqqdır və baş verəcəkdir. Fikhul Əkbər, Əbu Hənifənin səhifə 99. Dəccalın Yacuc və Məcuc çıxması, günəşin qəlbdən doğması, İsa'nın göydən enməsi və digər qiyamət əlamətləri səhih xəbərlərdə var olduğu və vəchlə etibarlı xəbərlərdən birə çatdığı şəkildə haqqdır olacaqdır. Əbu Hənifə Numan İbni Sabit Fikhu Əkbər kitabı 150 və 767-ci səhifələrdir. İki yerdə bunu qeyd edib. Şafi də bu barədə deyir ki, qiyamətə yaxın zamanda Həzrəti Məhdi adlanan müsəlman zühur edəcək. Zühur edəcək deyir, rahat olacaq demir. Və müsəlmanların imanlarını yerləyib, yer üzündə geniş yayılmış zülm və təcavüzləri aradan qaldırıb, yerinə haqq və ədalət yetişdirəcək. İsa Allahın əmri ilə göyə qalxdığı kimi, qiyamətə yaxın zamanda yenə Allahın əmri ilə yer üzünə enəcək və İslam ədalətini tətbiq edəcək. İmanı zəif olan bunu qeyri-mümkün hesab edə bilər. Lakin Allahın qüdrəti isnad etdikdə bu çox asandır. Şafi İlmihalı, səhifə 23. Allah sənə hidayət etsin, Əbu Zeyd. Əvvəl biraz mütaliə ilə kitabları. Ən əsası Quranı oxu. Bir ki, Yaqubun 12 oğlu var idi. Yusuf ilə bərabər. Yusufun 12 qardaşı yox, 11 qardaşı var idi. Və İsmail İmam Sadiqin oğlu idi. Muhammed Baqir Əleyhisselamın oğlu deyildi. Və bu 12 imam ki hələ ki dördünün kimliyini bilmirsinizsə gedin, axtarın, tapın zəmanəvizin imamını ki öləndə cahiliyyət dövrünün ölülərini kimi ölməyin. Yoxsa aqibətiniz onsa xeyirli deyil, lap da zəllələrinizi düşərsiniz, lap da zəllə olarsınız. Kəzzablıqdan da əl çəkin. Assalamu aleykum və rahmatullahi və bərəkətim.